Nəftçələdə kütləvi pambıq əkilməyə start verilib. Çit səpininin optimal sürətdə aparılan fermerlər bu işləri vaxtından əvvəl verməyə və yaxşı nəticə əld etməyə çalışırlar. Səhifə izləyək. Keçən il deməli 40 hektar sahədə 37.5 sentener məhsul götürmüşdü. Bu il hədəfimiz 40 41 sentenerdi. Cuman əlverişli məhsulumuz yaxşı eləyir. 2 hektar ötəlikindən bu il artırmışam. Bu il Neftçala da 1578 torpaq mülkiyyətçisi pambıq əkir. Onlar 3 pambıq emalı şirkəti ilə müqavilə bağlayaraq işə başlayıblar. Şirkət fermerlərə avans qismində gübrə, pestisid və lazımi texnika ilə təmin edib. Pambıq əkiləcək sahələrin təxminən 40%ində çiyət səpini artıq başa çatıb. 2021-ci ildə isə 6783 hektar sahələrdə pambıq əkini nəzərdə tutulub. Bu günə qədər 2700 hektara yaxın sahələrdə çiy səpini həyata keçirilmişdir. Hal-hazırda gördüyünüz kimi çiy səpninə prosesi davam etdirilir. Əkini yaxşı hazırlaşan və səpinə də optimal variantda başlayan fermerlər deyirlər ki, bu il məhsuldarlıq yüksək olacaq. Çiy səpni də 10 günə başa çatacaq. Hər hektara 25 kq 27 kq arasında çeyrimiz gedir. Şükür Allah'a təmiz aratdı. Yəni heç bir problemimiz yoxdur hələlik. O ki, qaldı su varmıya? Məlum olduğu kimi ötən ildən Neftçalada su problemi yaşanır. Kürdə su azlığından Xəzər dənizinin suyu çaya axır. Nəticədə kürün suyu Astanlı yaşayış məntəqəsinə qədər şoranlaşıb. Bununla belə pambıqçılar da melaratorlarda niq bindi. Aparılan araşdırmaları e, hamısı e, demək olar ki, şirin su na aparılıb. Şirin çayna, dəniz suyunun müdaxiləsinə baxmayaraq həmin ərazilərdə şirin su ilə apaldığı üçün hələ də bu gün əskin çəpin də aparılır. Lindatamizə məşhdərlə kanallarda qrafika əsasında aparılır. Qeyd edək ki, ötən il Neftçalalı pambıqçılar üçün uğurlu olub. 5970 hektar sahədən 23041 ton pambıq yığaraq təhlil verilib. Bu nəticə ilə Neftçala 21 pambıqçılıq rayonu arasında 3-cü olub. Rüya Qarabağlı Şahin Həsanov, xəbərlər.